Şəki Olimpiya İdman Kompleksində baş tutan turnirə dövlət himninin səsləndirilməsi ilə start verilib. Yarışda idmançılar müxtəlif çəki dərəcəsində mübarizə aparıb. Əvvəlcə xalça üzərində 67 kilogram çəki dərəcəsində mübarizə aparan idmançılar çıxıb. Turnirdə Şəki ilə yanaşı Zakatala, Qax, Mingəçevir və Yevlax idmançılar da mübarizə aparıb. İki raundu döyüşdə qalib gələn idmançılar növbəti mərhələyə atlayıb. Birinciliyində 18 oktyabr müstəqil günü əsr olmuş ilk açıq birinciliyində iştirak edirik burada. Yəni çox şadıq. Yarış çox yüksək səviyyədə keçirilir. Bugün bir idman növündə mən iştirak elədiyimə görə çox şadam. Allah qoysa inşallah burada udsam gələcəkdə inşallah fikirlərim var ki böyük döşəklərdə, böyük zallarda məşq eləməyə. Yarış çox yaxşı, çox səviyyəli bir yarış oldu. İnşallah idmançıların səsi böyük zirvələrdən, böyük arenalardan gələr. Yarışda Mingəçevir, Zakatala və Şəki idmançıları birinci, ikinci və üçüncü yerləri bölüşüblər. Qalib gələn iştirakçılara turnirin təşkilatçıları tərəfindən kubok və medallar verilib. Biz burada idmançılarımızı turnirlərdə yoxlayırıq, Respublika çempionatına göndəririk və Respublika çempionatında yer tutmuş idmançılarımız Avropa dünya çempionatlarında iştirak edirlər, beynəlxalq arenalarda Respublikamızın bayrağını qaldırırlar, himnini oxudurlar. Məqsədimiz, səbəbim ki, odur ki, yəni gənclərimiz, cavanlarımız pis vərdişlərdən uzaq olsun, narkomaniyadan, işçidən, siqaretdən uzaq olmaq məqsədidir. Turnirdə fərqlənənlər oktyabrın 5-də Bakıda keçiriləcək Respublika çempionatına vəsiqə qazanıb. Daha sonra iştirakçıları Türkiyənin Antalya şəhərində keçiriləcək dünya çempionatı gözləyir. Ruslan Herayev, Orxan Əmidzadə, Vasif Lətifov, Şəki.